Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün düşmən təxribatının karşısını alarken şehit olanlardan biri de Tağıyev Səbuhi Gündüz oğludur. Oxu az haber verir ki, o Naxçıvanın Şahbuz rayonunun Badamlı qəsəbəsindəndir. Bununla bağlı onu tanıyan şəxslər sosial şəbəkələrdə məlumatlar paylaşıblar. Qeyd edək ki, bugün saat 16:20 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Qoruz rayonunun Dıq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəyüz mövqeylərini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Allah rəhmət eləsin.